Bakı vaxtı ilə ictimai televiziyada biz sizi xoş gördük. Səslər var ki, illər boyu onun ecazkarlığından doymaq olmur. Amma bugünkü qəhrəmanımız həyatını erkən bitirsə də, onun sənəti, yaradıcılığı illər boyu yaddaşlarımıza həkk olunur. Beləliklə, bugünkü qəhrəmanımız Nəzakət Məmmədova. Onu çoxları sevirdi. Səhniyə, mahnılarını gətirdiyi şən, şağraq, abuhava, özünə məxsus saç düzümü, zahiri cazibəsi ilə hamının qəlbinə yol tapmışdı. Səsi və sənətkarlığı ona qısa zamanda bəlkə də ummadığı populyarlığı, tamaşaçı sevgisi gətirmişdi. Beləcə gəncəli qız hər kəsin qəlbində özünə taxt qura bildi. Onun həyatı çox qısa oldu, arzuları yarımçıq qaldı. Həyatını ağrı acılar, maddi-mənəvi çətinliklərlə yaşayan, lakin sənət eşqini, mübarizə ruhunu itirməyən Nəzakətin həyatdan istədikləri çox olsa da, həyatın ona verə biləcəkləri bu bir neçə cümləlik tərcümə-i hala sığışan məqamlarda qaldı. Nəzakət Məmmədova 1944-cü ildə Gəncə şəhərində anadan olub, uşaq yaşlarında atasını itirib, valideynləri onu müəllim görmək istəyirdilər. Onların bu istəyini nəzərə alan gənc qız Bakıya gəlir və xarici dillər institutuna daxil olur. Amma gözəl səsi olan gənc Nəzakət musiqidən ayrı yaşaya bilməyəcəyini anlayır və təhsilini yarımçıq qoyaraq 1966-cı ildə Asəf Zeynalı adına Bakı musiqi texnikumuna daxil olur. Onun səsinə ilk qiyməti görkəmli sənətkarlar Əhməd Bakıxanov və Hacı Baba Hüseynov verirlər. Onların qarşısında Bayatı Qacar oxuyan gənc qız hər iki sənətkarın diqqətini cəlb eləyir. Sonralar təhsilini İncəsənət İnstitutunda davam etdirən Nəzakət Məmmədova bir müddət Lalə Qızlar Ansamblində çalışır. 1968-ci ildə opera və balet teatrına qəbul olunur və 1971-ci ildə tamaşaçılar qarşısına yeni leylilərdən biri kimi çıxır. Nəzakət Məmmədova opera müğənnisi kimi parlayaraq istedadını nümayiş etdirir. O, Rast, Qatar, Şahna, Seygah və digər muğamların, mahnı və təsniflərin mahir ifaçısı kimi tanınır, sevilir. Azərbaycan musiqi sənətinin incəliklərini gözəl və məlahətli səsi ilə vətənindən çox-çox uzaqlara da apara bilir. Türkiyə, İran, Əfqanistan, Almaniya, Belçika, İtaliya və s. ölkələrdə qastrol səfərlərində olur. Səsinin gözəlliyinə bələnən mahnıları əcnəblərə də sevdirə bilir. Sənətdə keçən ömür nə qədər uzun olsa da, an qədər qısa, sənət isə zamana sığmayacaq qədər sonsuz, əbədi olur. Elə Nəzakətin səsi, sənəti də bu əbədilikdə qaldı. Məlahətli səsi, gözəl görünüşü, incə duruşu ilə Azərbaycan musiqisini dünya səhnələrinə daşıyan, qastrol səfərlərində minləri, milyonları seyirləyən ifaçı, Azərbaycan xalqına bəxş edilən qeyri-adi səs xəzinə idi. Deyirlər, Tanrının sevimli bəndələrinin göylərə yaxınlığı olur. Elə Nəzakət kimi. Yaradan onu çox cavan ikən apardı. Səsi və ruhu isə bizə, milyonlara, sənətsevərlərə əmanət qaldı. Bugün Nəzakət Məmmədova haqqında danışacağıq. Amma biz tək deyirik, onun ömür yolu və sənət yolu çox zəngindir və sənət yoldaşları bugün bizimlə bərabər olacaq. İlk qonağımız xalq artisti Canəli Əkbər. Sorry.
növbəti qonağı dəvət edəcəyik. Amma bu qonaq Nəzakət Məmmədovanın duet tərəf müqavili olub. Beləliklə, xalq artisti Teymur Mustafayev. İnstrumental ansambl, təşəkkür edirəm sizə. İllər boyu Nəzakət xanımın məlahətli səsini müşahidə edən insan, silahdaşı, Respublikanın xalq artisti Ağa Səlim Abdullah. Buyurun. Məmmədova ilə Layla Qızlar ansamblında illər boyu çalışan Firuzə İbadova, əməkdar artist, buyurun. Bugünkü efirimizdə ilk dəfədir ki, bir yenilik etmək istəyirik. Bugün bura görkəmli insan yox, sənət insanı yox. Adi Azərbaycan vətəndaşı gələcək və çox gəncdir. Nəzakət xanım Məmmədovanın pərəstişkarıdır. Ülvi Rızaqəli, buyurun. Biz yenə də xoş gəlmişsiniz. Ümumiyyətlə, bugün görkəmli insan haqqında baxmayaraq ki, onun həyat yolu çox qısa oldu, aramızdan çox tez getdi. Amma çox böyük xəzinə, Azərbaycan xalqına, Azərbaycan incəsənətinə çox böyük xəzinə bəxş edərək getdi. Canəli mənim, istəyir sizdən başlayın verilişimizi. Çünki sizin tərəf müqavirləriniz çox olub. Leyli, sizdə Məcnun. İstəyirəm sizdən başlayım, çünki o sizdən bərabər operada da, filarmoniyada da çalışıb, həm də Leyli tərəf müqaviriniz olub. Roza xanım, ilk öncə ictimai kanalın bu rubrikası həqiqətən bugün xalq tərəfindən bəyənilir. Təşəkkür. Məxsusən sizin idarə etdiyiniz bu rubrika. Çox sağ olun. O ki, qaldı rəhmətli Nəzakət. Doğrudan bu Azərbaycan incəsənətinə bir hədiyyə idi. Niyə bu hədiyyə sözünü dedim? Həm rəftarına görə, həm nəzakətinə görə, həm incəliyinə görə, həm gözəl naxışlı səs tembirinə görə hamısı gözəldir. Bir-birinə yaraşan rəftarlı insan idi. O ki, qaldı operada. Mən onu tanıyırdım Asaf Zeynallıdan. Mən 4-cü kursda idim, o 2-ci kursda. Amma sonra tale elə gətirdi ki, o hələ tələbə ikən operaya dəvət aldı. Və qısa zaman kəsiyində operada Leyli obrazını oynadı. O vaxtlar mən filarmoniyanın solisti idim. Sonra elə oldu ki, mən də filarmoniyadan teatra köçürüldüm. Rəhməti nazir vardı, Zakir Bağırov. Köçürülən kimi Leyli Məcnunda, rəhməti Mehdi Məmmədovun verdiyi quruluşdakı Leyli Məcnunda Nəzakət xanım Leylim oldu, mən də onun Məcnunu oldum. Baxmayaraq, bu obrazda mənim 6 Leylim olub, 6 Leylinin nazı çəkən canım. Amma qaldı ki, Nəzakət həqiqətən bütün dediklərimə yaraşan bir ifaçımız idi. Mən onunla oynayanda çox sərbəst olurdum. Niyə? Əvvələn bu əhvallı bir xanım idi. Bir dəfə Leyli Məcnunda Məcnunun Leylini inkar etmə səhnəsi var, bir də Şam səhnəsi var və xəyali səhnə. Leyli xəyalan Məcnunun gözünün qabağına gəlir. Sizi inandırım, o bir gəliş gəlirdi. Nə mənada ki, o gəliş? Elə bilirsən ki,
mələkə idi, gəlirdi. Həqiqətən biz ikimiz də o səhnəni xəyali səhnə adlandırmışdıq. Sanki elə bir mələkə gəlir. Unutmuşdum ki, mən Can Ali Əkbərovam, bu da Nəzəkar xanım Məmmədovadır. Orada bir seyqə oxumağı var ki, Məcnun, sən leyli deyilsən, ey pərizad, qaç, qəlbimi qan ilə etmə bərbad. Aldatma məni, cinun deyib qaç, qaç, eyləmə gül üzünlə leylini yad. Burada dörd misradır, iki dəfə yanmaq var. Mən tutarandan sonra leyli mənə cavab verməlidir. Rəhməti Bəhram da bunun müşahiyyətçisiydi. Mən indi bitirmişəm, mən bunu niyə deyirəm? Onun gözəl, nəcib xasiyyətlərinin bir fakturasıdır. Mən qutardım, indi bu oxumalıdır. Rəhməti Bəhram çaldı, bu oxumalıdır, oxumur. Bir, iki, üç, dörd, beşdə qəfil başladı. Qəfil başladı, nəyəsə işi yola verdik, çıxdım fayədə, dedim, Naza, sən niyə belə elədin, niyə gecikirdin? Deyələ, sən elə oxudun ki, mən uyumuşdum. Mən uyumuşdum. Bunu hər adam demir, ha. Bu, onun ürəyinin böyüklüyündən irəli gəlirdi. Və sonra elə oldu ki, biz uzun illər operada çalışdıq. Hələ bu, Leyli Məcnunla bağlı söhbətdir. Yəqin ki, söhbətimiz çox olacaq. Sözsüz. Və sonra gəldi çıxdı 87-ci ilə. 87-ci ildə Nazirliyin əmri oldu ki, biz Hüseynqulu Sarabiskinin 100 illik yübileyini qeyd edək. O da birinci Məcnunumuzdur. Biz ezam olunduq Naxçıvandan Gəncəyə, Gəncədən Lənkana, Lənkandan Qubuya. Azərbaycanı qarış-qarış gəzdik. Tarçanımız da indi də sağ olan, 97 yaşı olan Firudun Ələkbərovdur, Gəncəli idi. O da Gəncəli, bu da Gəncəli idi. Biz, Cabir Səfərov vardı. Bu məruzə edirdi Hüseynqulu Sarabiskinin həyatından. Biz də epizodik oxumaqlar edirdik Leyli Məcnunla. Və orada mən nəyi müşahidə edədim? Nəzakət xanımın yol yoldaşlığını, onun insanı keyfiyyətlərinin, onun sadə qəlbinin, bir tikə çörəyi olan, onun yoldaşıyla bölməyi bacaran bir insan kimi. O da sənətdə çox vacibdir. Nəzakət xanım mənim tələbə yoldaşım idi. Biz Azərbaycan Dövlət indiki adından desəm, Mədəniyyət və İnsan Universitetində tələbə olmuşuq. Çox da bağmaza adam idi, təmiz insan idi. Sizlə tələbə yoldaşı olub, amma o Xarici Dillər Universitetində qəbul olmuşdu və təhsilini orada yarımçıq qoyur, incəsənətə öz həyatını, öz səsini qurban verir. Çünki insan nə qədər də böyük amallar olsa, başqa təhsil də alsa, əgər onun qəlbində incəsənət sevgisi, incəsənət yangısı varsa, o insan mütləq incəsənətə gələcək. Söz demə sözüm üstə, sözüm yandırar səni. Söz demə sözüm üstə, sözüm yandırar səni. Çaylar kimi axana, şimşək olmur çaxana. Bakı vaxtı ilə ictimai televiziyada davam edir və təşəkkürlərim var. Ax çiçəyim gül dünyasına təşəkkür edirəm ki, al əlvan çiçəklərə bəzir hər efirimizdə bizim studiyanı və qonaqlarımızı da gül çiçəklərdən qarşılayırlar, yola salırlar. Çatdıq Smoda evinə təşəkkür edirəm və nəhayət ki, ustam Leyliya hər dəfə məni belə gözəl edir. İlk dəfədir ki, onun adını çəkirəm. Hər birinizə təşəkkür edirəm, amma veriliş davam edir. Asəlim məlim, illər boyu onu müşahidə etmişsiniz. Necə yol yoldaşı idi, necə ifaçı idi, çox mu işlərdə bir-birinizdən bəhrə görürdünüz? Bu maraqlıdır. Mənim Nəzakət xanımla, Nəzakət Məmmədova ilə tanışdığım 70-ci illərin əvvəllərinə təsadüf eləyir. Mən onda çox cavan idim, yəni gənc idim də. Azərbaycan televiziyasında Baba Salahov adına, indi hal-hazırda Baba Salahov adınadır. O vaxt Baba Salahovun rəhbərliyi ilə Xaç Ağalətlər ansamblı gedirdi. Mən orada bir konsermester kimi işləyirdim. Babam əlimdə çox gözəl bir insan idi, çox təvazökar bir insan idi. Həmişə çalışırdı ki, gənc xanəndələri, gözəl xanəndələri ansambla
dəvət eləsin. Mənim də Nəzakət xanımla tanışdığım həmin o ansamblda olub. Bu Nəzakət xanımı dəvət eləyib ansambla. Ansamblda da belə, mən də konsermesterdim də, yəni bütün müşahidə eləmək mənim boynuma düşürdü. Tanışdığım da orada Nəzakət xanımla orada olub. Ondan sonra ki, bizim elə-belə yoldaşlığımız demək olar ki, davam eləyib. Konsertlərə bir gedmişik, sonra çəkilişlərə bir gedmişik. Bəli, çox televiziya konsertlərində məhz siz onu müşahidə edirsiniz. Tək bir indi televiziyada qalan, o görüntüsü qalan bir konsertdir. Ancaq biz o vaxt, axıq konsertlərimiz canlı olurdu. O vaxt çəkiliş yox idi. 70-ci ilin ortalarına qədər çəkiliş olmayıb. Nə qədər elə görürdün ki, konsertlər olurdu, canlı gedirdi. Bəlkə dəfələrlə, bəlkə bir 100-150-dən yuxarı bizim çıxışlarımız olub o dövrdə. Yəni, Nəzakət xanım haqqında nə deyə bilərəm? Nəzakət xanım Azərbaycan demək olar ki, ən gözəl sənətkarlarından biri idi. Gözəl xanəndə idi, gözəl müğənni idi. Həm bəstəkar mahnılarını gözəl oxuyurdu, həm muğamlarımızı gözəl oxuyurdu. Nə ifa etməyi sevirdi Ağsələm mənim? Mən onunla iki muğamım var. Yəni, iki muğam dəstgahını biz Azərbaycan radiosunun fonduna yazdırmışıq. Biri rast dəstgahıdır, indiki kimi yadımdadır. O rast dəstgahının üstündə biz demək olar ki, üç aya qədər işlədik. Onda o 8-ci mikrorayonda olurdu, evləri var idi. Demək olar ki, mən bir üç ay o evlərinə gedib həmən o rast dəstgahının məşqini eləmişəm onu ilə. Sonra bir gözəl də alındı o rast dəstgahı. İndi hal-hazırda Azərbaycan radiosunun qızıl fondunda saxlanılır. Sonra biri də Şahnaz dəstgahı idi, Şahnaz Muğami. Onu da çox gözəl oxuyubdu. Hətta o yazılışdan sonra, axı, axşam yazırdıq, sonra səhər qulaq asırdılar. Qulaq asanda indiki kimi yadımdadır, Respublikamızın əməkdar artisti, gözəl tarzən Əhsən Dadaşov gəldi, açdı qapını, o qulaq asanda o da qulaq asdı. Həqiqətən də onda Nəzakət xanım demək olar ki, çox belə yüksək bir təntənə ilə dedi ki, çox sağ ol inanay Nəzakət xanım, nə gözəl rast oxumusan. Nə gözəl Şahnaz oxumusan. Yəni, Əhsən Dadaşovun onu oxumasını bəyənməsi əlbəttə ki, çox böyük bir iş idi. Çiçəklər baş əyir sana, çiçəklər baş əyir sana, söz deməmiş dəyir sana, söz deməmiş dəyir sana, çoxun yenən deyir sana. Küsməyin yerdirimi, ya ey küsməyin yerdirimi. Akşam dönüşü, şəhər qarışı, sahil var, aşıqlar. Firuzə xanım, ümumiyyətlə necə insan, necə xanım idi? Sadə idi, yoxsa belə, necə deyim, güclü bir qadın idi? Nəzakət xanım, çox gözəl insan idi. Onda hələ mən uşaq qorumda çalışırdım, amma çox sevirdim. Ceyran müəlliməni elə mən uşaq dövrlərindən çox sevirdim. Və Nəzakət xanım bir az orada çalışdı, amma Ceyran müəllimənin çox böyük əziyyəti olmuşdu Bəli. Nəzakət xanım üçün. Halal xoşu. Və sonra mən filarmoniya dövrü idi. Biz filarmoniyada çalışırdı bütün sənətkarlarımızla. Artıq Nəzakət xanım operada da dəvət almışdı işləməyə və filarmoniyanın da solisti idi. Və biz çoxlu konsertlərə gedirdik. Mən bayaqdan baxıram şəkillərə, orada Özbəkistan konsertini görəndə mənim yadıma bir xatirə düşdü. Mən bir otaqda Amalia Pənahova ilə qalırdım. Nəzakət xanım da rəhmətli Şövkət xanımla bir otaqda qalırdıq. Yan-yan otaqları idi. Və hər qapıdan biz çıxıb salamlaşarkən, mən gedirdim Şövkət xanımı tez-tez görməyə, öpürdüm, cağlayırdım. Nəzakət xanım çıxırdı, həmişə də belə tuturdu məni ki, sən mənim simpatiyamsan, yanaqlarım batır. Amma Nəzakət xanım özü o qədər gözəl insan idi. Həmişə dövlət tədbirlərində də, üz-üzə gələndə deyirdi, vay, sən oxudun gedirsən, axı mən cavan olduğuma görə birinci mən, oxuyurdum, açılış eləyirdim və tədbiri tərk eləyirdim. O vaxtı belə idi dövlət tədbirləri. Deyirdi, mənim simpatiyam, yenə mən gec gəldim, səni görə bilmədim. Nəzakət xanım sonda ifa eləyirdi.
Bax, çox ürəyim ağrıyır bu xanıma. Hələ mən Asif Zeynalıda musiqi təhsili alarkən sonra eşitdi ki, günlərin bir günündə ki, Nəzakət xanım dünyasında eşitdi. Çox erkən dünyasında eşitdi. Ceyran xanım haqqında danışdınız. Doğrudan Ceyran xanımı çox axtardıq, evimizə dəvət edək, amma tapa bilmədik. Ceyran xanım hətta Nəzakət xanımın oğlunun adını, məhz Ceyhunun adını Ceyran xanım, belə deyim də, adlandırıb ona isim qoyub. Doğrudan da bunlar çox yaxın oldular və illər boyu da bərabər çalışıblar. Bəli, Ceyran müəllimə inanırsınız, onda elə bir böyük bacı missiyanı yerinə getirirdi və çox bəyənirdi Nəzakət xanımın. Üstündə xüsusilə işləyirdilər onlar, əlavə məşqlər inirdilər öz evlərində Nəzakət xanımın. Yəni, Gəncədən kim gətirmişdi Ceyran müəllimənin yanına ki, bu qızın çox gözəl səsi var, düzdür, ixtisası başqa, siz bayaq qeyd elədiniz ki, amma bu çox istəyir ki, müğənnə olsun. Və Ceyran müəllimə demişdi ki, mən kömək eləyəcəm və onu yetişdirəndən sonra, hazır edəndən sonra artıq operaya vizit kartı qazandı Nəzakət xanım, belə operaya getdi və filarmoniyada o vaxt ki, dövrdə bizdə, deyəsən, Əfrasiyyət Bədəlbəyli idi filarmoniyanın böyüyü. Yəni, müdürə, bax, belə çox gözəl xatirələr var. Təşəkkür edirəm. Bugün Nəzakət xanımın repertuarından nə ifadə edəcəksiniz bizim üçün? Mən Nəzakət xanımın repertuarından iki əsər yazdırmışam. Biri Ramiz Mirişlinin, Dilsus Mustafayevin sözlərinə yazılmış oldu İlk Sevgi və Hacıxan Məmmədovun O Gözlər, onu da xalq çalğı alətləri orkestri ilə lentə aldırmışdım. O da bilirsiniz, Nəzakət xanımı sevərək onları ifa elədim. Bugün istəyirəm Nəzakət xanımın repertuarından bir gözəl əsər. Buyurun, səhnə sizindir, buyurun. Düşer salkımına, üzüm düşer.
Teymur əmi, çox gözəl duetiniz var. Yaxşı ki, o dueti biz gənclər eşitdik və o musiqidən bəhrələndik. Necə oldu iş birliyiniz? Roza xanım 1964-cü ildə mən onunla tanış oldum. Eşitdim ki, Gəncə şəhərindən bir nəfər cavan qız gəlib oxuyan. Ondan sonra o... Canalı müəllim gillən orada operada işlədilər. Mən amma filarmoniyada idim. Sonra Moskvadan iki rejissor dəvət elədi Azərbaycan bura. Buranın rejissorları özləri. İki nəfər də buradan rejissor ki, böyük sənətkarları filmə alırdılar. O cümlədən bizləri də, deməli, gəncləri də dəvət elədilər ki, çəksinlər. Mən də xalq artisti, böyük sənətkarımız, pedaqoq Əhməd Bakıxanovun ansamblının solisti idim. O ansamblının çıxası idim. Və bu Nəzakət xanımla da konsertlərdə olmuşduq. Deməli, bunun səsi xoşuma gəlmişdi, öz davranışı ilə bərabər. Və bir az da konsertlərdə, Respublika daxilində konsertlərdə olduq. Orada da çox xoşuma gəldi bunun sənəti və Əhməd müəllimdən xahiş elədim ki, Əhməd müəllim, bu ki, mən oxuyacağım Ayqız mahnısın, icazə ver, biz də hazırlaşmışıq Nəzakət xanımla gizlində. Bir xahişi qalıb. Xahişini də mən elədim, Əhməd müəllim dövrünün gözəl sənətkarı olmaqla bərabər, Canəli müəllim bilir, ən böyük sənətkarları, müğənniləri, ən böyük musiqiçiləri, gözəl musiqiçiləri dəvət edirdi ansambla. Dedim, mən qulaq asmasam olmaz. Dəvət elədi, evində qulaq asdı, mərhum Həbib Bayramov müşahidə elədi. Oxuyandan sonra dedi, olar. 1966-cı ildə, demək, indiki ASTV-nin böyük studiyasında Nəzakət xanımla bu alındı. Alındı həmin Ayqız mahnısı, xalq mahnısı. Ondan sonra, deməli, populyar oldu bu. Və indiyə qədər də populyardı. Bəli. Və mənim bir dənə sevindirici hal var ki, görürəm bu gənclər məhəbbət eləyir ona. Bugün deyilə sizin sözünüzə qüvvət istəyirəm. İzzət Bağırovu bura dəvət edim ki, bu mahnı bizim üçün ifa etsin. İzninizlə, olar mı? Buyurun. Təşəkkür edirəm, İzzət. Çox sağ olun, Roza xanım, təşəkkür edirəm. Mən bir 10 il bundan öncə bu mahnını oxuyanda bizim çox gözəl sənətkarımız, biz onu əmi diri, gəl, indi də əmi deyəcəm, Teymur əmidən halallığını almışdım, icazəsini almışdım, oxumuşdum, həqiqətən də o mənim repertuarımda böyük bir çeviriş elədi. Teymur əmidən icazəsini aldım, halallığını verdi, sağ olsun. Bugün də yəqin icazə verər, halallığını verər ki, bugün də burada bu gözəl Bakı Instrumental Ansambl ilə, onlar mənim müşahidə edərlər, bizim gözəl dostlarımız, ifa edərəm. Yeah.
sen, eşkini kalbinde sen gizledirsen. Ay kız, ay kız, ay kız kellem dolunca, senden ben çekmelem benim umurca. Ay kız, ay kız, ay kız kellem dolunca, senden ben çekmelem benim umurca, benim umurca. Ay kız, ay kız. Təşəkkür edirəm İzzət. Bakı vaxtı ilə ictimai televiziyada davam edir və təşəkkürlərim var. Ağ çiçəyim gül dünyasına təşəkkür edirəm ki, Al Əlvan çiçəklərə bəzir hər efirimizdə bizim studiyanı və qonaqlarımızı da gül çiçəklərdən qarşılayırlar, yola salırlar. Çatıx Modu evinə təşəkkür edirəm və nəhayət ki, ustam Leyliya hər dəfə məni belə gözəl eləyir. İlk dəfədir ki, onun adını çəkirəm. Hər birinizə təşəkkür edirəm, amma veriliş davam edir. Canı. Bəli. Buyur, davam et. Roza xanım, bu sənətkarlar ölmürlər. Bəli. Yaxşı sənətkarlar ölmürlər. Xalqımızın qəlbində yuva qururlar, uçulmaz yuva qururlar. Ona görə də onlardan biri də Nəzakət xanımdır. Onun ruhu şad olsun, o ölməyib. O həm müğənnilərin qəlbində, həm musiqiçilərin qəlbində yuva qurubdur. Bəli. Xalqımızın qəlbində yuva qurubdur. Ruhu şad olsun. Təşəkkür edirəm. Doğrudan da elə sənətkarlar var ki, onların indiki dildə desək fanat ordusu, amma mən deyərdim ki, pərəstişkarlar ordusu var. Və Nəzakət xanımı da zamanında yetərincə sevən pərəstişkar ordusu olub. Aramızda bəy oturub, Ülvi bəy. Ülvi bizə müraciət etdi və məni axtardı, tapdı ki, Roza xanım, çox xahiş eləmişsin Nəzakət xanımın xatirəsinə bu ilin sonuna qədər veriliş edək. Baxmayaraq ki, özü Roza xanım Türkiyədə təhsil alır, çox israr etdi, çox zənglər etdi və biz bərabər artıq hazırlaşdıq, bu verilişi etdik. Mən istəyirəm sənin sözünə keçməmişdən bir məktubu dinləyək. Bəhruz Bakı İnstrumental Ansamblinin üzvü Bəhruz Tardı ifa etsin və biz o məktubu dinləyək. Əziz Nəzakət xanım, mən sizi böyük məhəbbətlə sevirəm. Nəğmələrinizin aşiqiyəm. Siz hər oxuyanda istər radioda olsun, istər televiziyada, mənim bayramım olur. Həm gün ailəmizdə hər kəs sizi görməklə bəxtiyar olur. Deməliyəm ki, bir qadın kimi də olduqca gözəlsiz. Bu gözəlliyiniz mahnılarınıza daha bir rəng qatır. Siz oxuyanda diqqətlə ekranı ilə baxıram ki, bütün cizgilərinizi əvvəldən bilirəm. Məni bağışlayın, amma bir qüsurunuzu da görmüşəm. Elə bir boğazınızda qəribə qırışlar var. Təbiət sizə boy, buxum, gözəllik, məlahətli səs verib. Kaş bu qüsurunuzda olmayıydı. Məktubumu və sözlərimi səmimi qəbul edin. Mən sizi layiq olduğunuz kimi daha gözəl görmək istəyirəm. Amma neyləmək olar? Çox təəssüf ki, təbiətin qüsurunu düzəldəcək bir şey yoxdur. Kaş ki, xilqətin əli qeybdən bu xətləri də düzəldə biləkdir. Amma mən sizi belə də sevirəm. Bu sadəcə arzudan başqa bir şey deyil. Mən sizə böyük yaradıcılıq uğurları və can sağlığı arzu edirəm. Sevgi və hörmətlə. Təşəkkür edirəm, Bəhruz. Dərin sevgi ilə təşəkkür edirəm. Bu insan doğrudan da Nəzakət xanımı çox sevirdi, amma
onun gözündə hər hansı bir balaca qüsuru, demək olar ki, mən düşünürəm belədir, onun həyatının yekununu vurdu. Ola bilsin, Nəzakət xanımın öz daxilində sevmədiyi bir məqamlar var idi, o tamaşaçısı üçün, pərəstişkarları üçün daha ideal olmaq istədi deyə düşünürəm, o addıma belə deyək, yol attı və onun həyatı belə erkən yaşında, 36 yaş yaş deyil, erkən yaşında sona gəldi. Elviz, sən olsaydın, nə yazardın o məktubda? Təbii ki, Nəzakət xanıma məktub yazmaq kimi bir şansım olsaydı, mən də təbii ki, bu insan çox gözəl bir şəkildə öz sevgisini bəlli eləyib, amma onun kompleksini bəlkə də onun nəzərinə daha çox çarpmasına səbəb olub. Mən olsaydım, onun qüsurunu görsəydim də yazmazdım, çünki mən onu o qüsuru ilə qəbul edərdim. Çünki təbii ki, mən də onun pərəstişkarıyam və onu hər halı ilə qəbul edirəm. Mənim üçün Nəzakət xanım inanılmaz bir varlıqdır, inanılmaz bir musiqi cəhətdən, yəni sənət cəhətdən. Çünki baxmayaraq ki, gəncəm, yəni onu canlı olaraq görməmişəm, izləməmişəm, ancaq televiziya vasitəsilə və təbii ki, böyüklərimizdən eşitmişəm. Burada böyük sənətkarlar oturub, Firuzə xanım İbadova, Can Ələkbərov, Teymur Mustafayev, Alasəlim Abdullayev. Yəni, bunların arasında oturmaq təbii ki, mənim üçün böyük fəxirdir. Bu sözü də danışmaq də. Amma, yəni, musiqi ilə yaxından maraqlanan bir insan kimi Nəzakət xanımın ifasını hər dəfə qulaq asanda çox heyranlıqla qulaq asıram. Çünki o qədər qeyri-adi bir ifa tərzi, özünə məxsus, heç kəsin təkrarlamadığı qeyri-adi melizmlərlə, qeyri-adi vokal imkanları ilə ifası var. Bu təbii ki, cəlb edir hər kəsi. Mən bəlkə də başqa sahədə, tip sahəsində öz gələcəyimi qurmağa qərar vermişəm. Ancaq Nəzakət xanımı yaşatmaq, bugünkü gənclərimizə tanıtmaq mənim indiki məqsədimdir və bundan sonra da hər zaman məqsədim olacaq. Təbii ki, bu son deyil. Mən bir dəqiqə sözü kəsirəm, mən sənə alqış istəyirəm ansamblimdən. Niyə alqış istəyirəm? Çünki doğrudan da Bakı vaxtı ilə amalı odur ki, sənin kimi gənclərə bu görkəmli insanlara tanıdaq. Sən mənə zəng edib deyəndə ki, mən yubiley gecəsi keçirirəm və Roza xanım, sizin verilişinizə baxmışam, sizi dəvət edirəm. Mən biraz buna ciddi baxmadım. Hətta o günü bizim çəkilişimiz var idi. Belə düşündüm ki, bu gənc necə, bu heç anadan olanda Nəzakət xanım artıq yox idi. Bu necə ola bilər ki, bu bunu böyük pərəstişkarıdır və sevgisi ilə bu qədər yaradıcılıq gecəsi keçirdi. Amma sonradan səni tanıyandan sonra və burada qonaq ismində oturan insanların danışandan sonra ki, doğrudan da bu gənc yaradıcılıq gecəsi keçirtdi. Mən sənə təşəkkür edirəm. Doğrudan da çox sevindirici bir haldır ki, bizim belə gənclərimiz var. Vaxtı ilə İctimai Televiziyada davam edir və təşəkkürlərim var. Ax çəyim gül dünyasına təşəkkür edirəm ki, Al Əlvan çiçəklərə bəzir hər efirimizdə bizim studiyanı və qonaqlarımızı da gül çiçəklərdən qarşılayırlar, yola salırlar. Çatıqs Modu evinə təşəkkür edirəm və ustam Leyliya hər dəfə məni belə gözəl eləyir. İlk dəfədir ki, onun adını çəkirəm. Hər birinizə təşəkkür edirəm, amma veriliş davam edir. Firuzə xan, ümumiyyətlə, imic baxımından, zahiri görünüş baxımından, Nəzakət xanımın çox maraqlı imic var, çox maraqlı zövqü var idi. İstəyirəm bu haqda biraz danışasınız. Çox maraqlı idi, həm də çox belə, bilirsiniz, gəl mənə yaxın, belə bir ifadə var idi o xanımın üzündə. Onun ümumiyyətlə görkəmi çox zərif, çox belə xoşa gəlimli.
Yəni mən onda xoşa gəlməyən bir cəhət görmədim o illər ərzində. O qədər gözəl, onun xasiyyəti, o qədər həlim idi, o qədər gözəl idi ki, belə xəstə adama baxıb nəsə bir söz deyirdi ki, sən necə sağlamsan. Sözləri məlhəm idi. Sözləri məlhəm idi. Təşəkkür edirəm. Teymur əmi, istəyirəm bir ifa gəlsin sizdən. Buyurun, səhnə sizin. Sevdadan sən qorxma gəl, əzizim, əzizim, mən sevərəm ikimizin yerinə, yerinə, bu eşq üçün bizi dara, çəksələr, çəksələr, mən çəkiləm ikimizin yerinə, yerinə. Bu sevdadan sən qorxma gəl, əzizim, əzizim, mən sevərəm ikimizin yerinə, yerinə, bu eşq üçün bizi dara, çəksələr, çəksələr, mən çəkiləm ikimizin yerinə, yerinə. Sən qorxma gəl əzizim, sevgili neylə məni, bizi dara çəksələr, qurban neylə məni, bu xoş dövranda məni, toyda, bayramda məni, illərimiz xoş gəlir, xoş arzu eylə məni. Azabdır sənsiz keçən, hər günüm, hər günüm, taleyim də sən açılan, gülümsən, gülümsən, bu sevginin dağ əridən, dərdini, dərdini, mən çəkərəm ikimizin yerinə, yerinə. Min əzabdır sənsiz keçən, hər günüm, hər günüm, taleyim də sən açılan, gülümsən, gülümsən, bu sevginin dağ əridən, dərdini, dərdini, mən çəkərəm ikimizin yerinə, yerinə. Min əzabdan keçəndə, eşq badəsin içəndə, dağ əridən dərdində, sirdaşın eylə məni, əmini agah eylə, sirri xudadan məni, sarıbansız kərvansan, sarıban eylə məni. Ey sarıban, ahəstə get, aramı canımdır gedəm. Yar yolumu çəkmiş mənim, ruhi rəvanımdır gedən. Uyay dadı bidaday. Təşəkkür edirəm Teymur müəllim ifanıza görə. Səlim müəllim. Elə bir işlər oldumu ki, onlar yarımçı qaldı? Konsertlər, hansısa yazılar, hansısa ifalar yarımçı qalan oldu mu? Bir neçə bəstəkar mahnıları var idi, sonra xan mahnıları var idi. İstəyirdi ki, onları radionun fonduna yazdırsın. Aha. Sonra iki konsert də televiziya üçün hazırlamışdıq. Belə oldu ki, birini çəkdik. Həmən o görüntülər indi də təxminən 35 dəqiqəli yollarda, yəni. O lent indi də qalır elə, yenə sağ olsunlar ki, o lenti saxlayıblar, elə onu verirlər mütəbadə. Ondan başqa televiziyadan Nəzakət xanımın görüntüləri yoxdur. Çox təsir. Sonra belə oldu ki, qastrola gedməli oldular. Məncə Latin Amerikasına, mən Firuzə xanım, Latin Amerikasına gedməli oldu. Bu gedib gələndən sonra öbürsü konserti də çəkəcəkdik. Çox təsirlər olsun ki, gəldi gələndən sonra xəstəliyinlə əlaqədar. O səfərdən maraqlı nə yadınızda qalıb? Yox, mən getməmişəm o səfərə. Yox, o səfərə rəhmətli Vəli Qədimov getmişdi, Avtandır İsrafilov. Yəni, musiqi, yaxşı musiqiçilərin, bir neçə musiqiçinin və Nəzakət xanım. Belə getmişdi. O vaxt, o dövrdə demək olar ki, xarici ölkələrdə, çox ölkələrdə Azərbaycan günləri keçirilirdi. SSR-nin
timsalında Azərbaycan Respublikasının günləri keçirilirdi. Bütün müğənniləri göndərirdilər də xaricə. Çox qastrola gedən də, çox göndərilən də, yəni sevildiyi üçün Nəzakət xanım idi. Demək olar ki, elə gəlirdi, bir ay qalırdı, yəni təzədən gördü. Təzədən başqa ölkəyə qastrola göndərdilər. Çünki dövlət tərəfindən də çox sevilirdi. Təşəkkür edirəm. Doğrudan da ola bilər, xarici dövlətlərdə çox olduğu üçün, bilgisi çox olduğu üçün o zamanlar plastik əməliyyatları yox idi. Və hər halda ki, bu müasirliyindən, amma çox heyf ki, çox əfsuslar olsun ki, elə bir faciə ilə rastlaşdı. Biz efirə başlamamışdan Canəli mənim, dedi mənim 6 leylim olub, amma bu yeganə leylidir ki... Yeganə leyli oldu ki, onun cənazəsi mənim çiğimdə qəbrə getdi. Bir epizod danışıram, olan gözümün qabağında baş verən epizoddur. Nəzəkə xanım sağlam gülüşə çox meyilli idi, qəhqə çəkirdi, uğunurdu. Firuzə xanım şahiddir. Valla, Nikfin xanım idi və bir gün gəlin qayasında Cəmalı xan göndərir bir qayanı çapsın, oradan vilayətə su gətirsin. Bu müddət ərzində xan da vurulmuşdu Gülbahara. Bəli, Cəmal gedib oradan su kanalını açanda, vilayətə su bərpa olunanda gəlir, millət bunu qarşılayır. Bu da Cəmalın gəlişini eşidir, sevinir və bu görüş gözəl alınır. Və indi məqam gəldi, yetişdi, qısa danışıram. Gülbahar dünyasını dəyişdi. Gələndə bunu Cəmala xəbər verirlər. Cəmal bunu götürdü, orada baş daşı qoyulmuşdu, dirijor pultunun yanında. Burada elə bir incə iş baş verdi ki, bu gülüş bunun başına bəla gətirdi. O vaxt çox böyük intizam vardı səhnədə. O intizamın biri də bu idi ki, Nəzakət xanım çox bərk güldü bu hadisənin baş verməyindən. Və rəhbəri bunu danladı, buna 6 ay qadağa qoydular tamaşa oynamaq. Bir bu oldu, bir də ki, o vaxt ki, elə, indiki bizim Ulu Öndərimizin adını daşıyan sarayda bu öz başına protokolda olmayan bir danışı danışdı. Bu da ona tənə gətirdi, orada da bu 6 ay qadağa aldı. Amma Nəzakət xanım ruhdan düşmədi, üzərində çalışan xanım idi. Çörəyi, süfrəsi açıq bir xanım idi və bu qadağalar ona o qədər təsir edəmədi, üzərində çalışdı. Sonra bunun boğazında bir qırışlar yaranmışdı. Həmişə fikir vermişdi, o qırışları bağlamaq üçün dəsmaldan istifadə edəyər, belə bağlayardı. Mənə dedi ki, mənim canım ciyərim, mənim qeyrətli qardaşım mənə belə deyərdi, mən ola bir şeyin gedəm xaricə, müalicəyə. İndi ki, bizim xaricə, o vaxtlar bir ölkə idik, esiri məkanda, bəli. Bu ki, teatrda danlananda, bu 100% yox, 1000% doğru. Bu teatrda danlananda, o gülüşünə görə qayıtdı ki, onda Azər Rızayev operanın direktoru idi, bəstəkar, Profesor Azər Rızayev. Allah onun canına dəyməsin, gözəl ziyalımız idi, indi də sağdır. Bu mikrofon vasitəsilə onu salamlayıram. O dedi ki, Azər müəllim, bəlkə bu mənim axırıncı gülüşüm oldu. Bu heç mənim yadından çıxmır. Və o getdi, o boğazına görə getdi, gedib cəmisi 5 gün, 6 gün çəkmədi ki, cənaza gəldi Bakıya. Operanın fayəsində, böyük fayədə millət axını, millət hara gəlmişdi? Onun sənətkarlığının eşqinə, onun yaxşı bir insan olmağının eşqinə gəlmişdi. Onun ifaçılığının, mədəniyyətinin eşqinə gəlmişdi. Millət yer yurt tutmurdu. Yeganə leyli oldu ki, onun cənazəsi mənim çiğimdə qəbrə getdi. Canəli müəllim, rəhmətli Nəzakət xanımın bacılarından demişdilər ki, o çox sevirdi təmiz olsun, makiyaj yerində olsun. Düzdür, az idi. Onun dırnaqlarına qədər dırnağını manikürü və üzünün
makyajını elədi ki, qoy mənim bacım belə getsin qəbrə. Bu sənətkarları hər gün, hər efirimizdə, hər gün qəlbimizdə sevməliyik və hər efirimizdə biz çalışırıq Bakı vaxtı ilə olaraq, ictimai televiziya olaraq yaşadaq. Çünki biz Azərbaycan mədəniyyətinə, Azərbaycan incəsənətinə qulluq etməliyik. Hər birimizə təşəkkür edirəm. Bakı vaxtı ilə sizinlə ayrılırıq, amma bu son deyil. Görüşmək ümidilə, sağ olun. Yaşa, yaşa, yaşa mənim xalqım.